Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyunun 17-si saat 14:30'dan 14:55'ə Ermənistan Silahlı Qüvvələrinin bölmələri yenidən Azərbaycan ordusunun Kəlbəcər və Laçın rayonları istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan intensiv atəşə tutub. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Ordumuzun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bundan başqa Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri mülkü geyimdə Ağdam rayonu istiqamətində yerləşən mövqelərimizin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.